Bundan sonra problem bitmiyor de deyin. Problem hala devam edir deyin. Karşıda herkes bize öyle der ki güc nümayiş ettirmek istiyor, əzəli nümayiş ettirmek istiyor. Biz... Münaqişə bitmədiyi üçün müxtəlif qonşu dövlətlər Azərbaycana əzələ nümayişi etdirir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı təhlükəsizlik üzrə ekspert İlham İsmail deyib. Bu güc göstərişlərinin qarşısına tək çıxa bilməyəcəyimizi deyən İlham İsmail, qardaş ölkələrlə təlimlərin keçirilməsinin vacib olduğunu vurğulayıb. Bunlar böyük dövlətlərdir, açıq deyətlər. Yəni ki, bizlə müqayisədə təbii ki, böyük dövlətlərdirlər. Biz məhz Türkiyə kimi, Pakistan kimi dövlətlərlə özümüzə qardaş, dost bilib bu təlimləri keçirməyimizin ən böyük mesajları, ən böyük təsirləri elə həmən qonşulara mesajlardır. Onları incidən də elə yeri gələndə qıcıqlandıran da bunlardır ki, amma biz bunlarsız da tək başına eləyə bilmərik. Siz həm müharibə dövründə olsun da Türkiyənin bizə olan siyasi, diplomatik, belə hərbi mütəxəssislərlə köməyində şahid olduğumuz, biz bunu heç vaxt inkar eləmirik, bugün deyil. Dövlət başçısı da bunu dedi ki, Türkiyənin bizə böyük kömək edirdi. Bunlar öz yerində. Və biz bundan, buna əsaslanaraq deyirik ki, böyük qələbə qazandı. Bunlar öz yerində. Bundan sonra problem bitməyibdir deyin. Problem hələ davam edir deyin. Qarşıda hər kəs bizə belə deyək ki, güc nümayiş etdirmək istəyir, əzəli nümayiş etdirmək istəyir. Biz tək başına çıxa bilmərik qarşıya. Məhz bu təlimlərin keçirilməsi çox vacibdir. Siz bilirsiniz ki, tamaşaçılar da bilsinlər ki, hələ Şuşa bəyannaməsi imzalananda artıq bu işlərin bir-birinin ardınca olacağı bəlli idi. Ardınca Bakı bəyannaməsi olanda Pakistanın da bura qoşulacağı bəlli idi. Və bunlar çox ciddi siyasi gedişlər idi. Siyasi gedişlər, bu diplomatik gedişlər sonunda gətirib hərbi təlimlərə çıxarır. Və sadəcə olaraq kağız üzərində qalmadığını bu bəyannamələrin, məhz sözün həqiqi mənasında Azərbaycana təhlükə yaranarsa, istər Türkiyə müdafiə nöqteyi nəzərindən, yəni onları bir-bir bəndləri mən sadalamıram indi. Pakistan da Bakı bəyannaməsində dedi ki, müdafiə qabiliyyətinə zərər gələ bilərsə, kömək etməyi öhdəsinə götürür. Yəni bu məsələlərin hamısı çox vacibdir və bu kağız üzərində qalmadı, bu artıq reallar praktik formaya keçir. Yəni hələ ki, təlim formasında keçir. İstəyir Türkiyə və Azərbaycan quru qoşunlarının Laçın istiqamətində, bu yerin özü də çox vacibdir, onun keçirildiyi yerin özü də Laçın istiqamətində keçirilməsi, o dağ şəraitində, o reliefdə keçirilməsi olduqca ciddi mesajlardır, bizim üçün çox xeyirlidir. Qarşı tərəf bütün bunlardan çox sarsılmış vəziyyətlədirlər. Əvvəl Laçın rayonunun ərazisində dağılıydı, relief ora çox çətin reliefdir, yəni dağlı şəraitdə. Ardınca dünəndən bəri Azərbaycan və Pakistan və Türkiyənin xüsusi təyinatlı qüvvələrinin, xüsusi təyinatlı dəstələrinin birgə təlimləri keçirilməsi, yenə dağ şəraitində, ən kəskin relief şəraitində onların məsələlərini nümayiş etdirməsi çox ciddi mesajlardır. Ən birinci növədə bilərsiniz, bu mesaj Ermənistana deyil, mesaj elə məhz Rusiyada, İranadır ki, biz burada tək deyirik, bu bölgədə tək deyirik, bizim arxamız da var, bizim öz gücümüz də var, eyni zamanda bizim arxamızda dayanan bizim güclü dövlətlər var.